Şəkinin torpağı və iqlimi xurma bağlarının salınması üçün əlverişlidir. Ancaq rayonda bu sahə digər bölgələrə nisbətən zəif inkişaf edib. Hazırda Şəkidə yalnız fərdi sahibkarlar bu sahə ilə məşğul olur. Meyvəçilikdə 40 illik təcrübəsi olan fermer Salman Növbərov böyük xurma təsərrüfatını yaratmağı qarşısına məqsəd qoyub. Bunun üçün bağında yetişdirdiyi xurma tiniklərinə xüsusi qulluq göstərir. Məndə olan sortlar ana bağ məqsədilə. Ana bağ nədir? Ana bağ qələmi məqsədi ilə qorunur saxlanılır, dinə içirmiruq, daim müdafiə edirik onu. Hətta onun qələm götürüb onun istifadə ediruq. 300 dəlil məhsul verə bilər. 50 kqdan 40 kqdan başlayaraq tam elə ağac var ki, 200 dəlil məhsul verir. Bağ ağaclarının məhsuldarlığına gəlincə, fermer hər hektardan 30-40 ton məhsul götürməyin mümkün olduğunu deyir. Hazırda onun bağında şişburun, ispan və yerli xurma sortları mövcuddur. Müsahibimiz xurmaçılığın az zəhmət tələb edən sahə olduğunu deyir. Bu sahəni genişləndirməklə yaxşı gəlir əldə etmək mümkündür. Mən bu karoq bağlarının çox sortlarını sanıram. Bunlar hər birinin özünün öz qızıl təcrübəyə görə bir-birindən seçilir. Hazırda demə onu deyirəm ki, şişbun sortu bütün SSR-də hər yerdə çəkmə sürəti ilə özlərinə MTBO-larda çox yayılmış sortlardır. Orada çox satılır, qızaldır. Bağban xurma tinkləri ilə yanaşı rayonlaşmış meyvə sortları da yetişdirir. Fermer tinklərə calaq verməklə yüksək keyfiyyətli məhsul əldə edəcəyinə inanır. Gülşən Aslanova, Orxan Həmidzadə, Sərxan Məmmədəzadə, Şəki